Azərbaycanda gənclərin bakalavr təhsilindən sonra işlə təminatında problemlər var. Bu açıqlamanı Həmkarlar İttifaqları Konfederasiyasının sədri Millət Vəkili Səttar Mehbalıyev verib. O deyir ki, ölkədə 140 mindən çox tələbə özəl və dövlət universitetlərində təhsil alır. Bəzən işə götürənlər bu gənclərin hazırlıq səviyyəsinin aşağı olmasını bəhanə gətirərək onları işə qəbul etmirlər. Buna görə də gənclərin təhsil müddətində öz ixtisasına aid müəssisələrdə təcrübə qazanmasına şərait yaradılır. Nəticədə həmin gənclər təhsilini başa vurduqdan sonra həmin yerlərdə işlə təmin oluna bilirlər. Azərbaycanda həmi dövlət qulluğunu bütün büdcədən maliyyələşən təşkilatlarda işçilərin işə götürülməsi test vasitəsilə götürülür. Yəni dövlət qulluğuna işə keçmək üçün bütün nazirliklərdə büdcədən maliyyələşən təşkilatlarda dövlətlə bağlı olan demək nazirliklərin hamısında boş iş yerləri dövlət qulluğu haqqında dövlət komissiyası var. Və test vasitəsi ilə ora işçilər götürür. Gənclərin işsizlik problemi həm də texniki peşə təhsilinin aşağı səviyyədə olması ilə əlaqədardır. Səttar Mehbalıyev deyir ki, Azərbaycanda tələbat olan sahələr üçün kadrların hazırlanmasına böyük ehtiyac var. Həm Azərbaycan, həm də digər dövlətlər bazar iqtisadiyyatına keçir. Bir iqtisadi quruluşdan digər bir iqtisadi quruluşa keçmişi. Yəni burada kadr hazırlığına diqqət yetirmək lazımdır. Yəni burada bazara tələbatı nəzərə almaq lazımdır ki, yəni bazarda hansı sənətə ehtiyac vardır. Yəni bu ehtiyacı marketinq edib, bu ehtiyacı biz araşdırmasa, yəni biz bilməliyik ki, Azərbaycanda nə qədər qaynaqçı lazımdır. Bir onu bir planlaşdırıb bilməliyik ki, tutaq ki, Azərbaycanda 10 min qaynaqçı var. Bu 10 min qaynaqçını hansı şirkətlər sifariş verəcəksə, bu sifariş əsasında bunları hazırlayıb, həmin iş yerlərini vermək lazımdır. Azərbaycanda gənclərin iş tapa bilməməsinin digər səbəbi ölkədəki müxtəlif işlərdə məhz xarici vətəndaşların çalışmasıdır. Yerli kadrlardan fərqli olaraq xarici mütəxəssislər daha hazırlıqlı olur və ən müasir texnika ilə işləyə bilirlər. Yəni elə qaynaqçılar var ki, xaricdən gəlir, elə bir qaynaq eləyir ki, bizimkilər bu qaynağı bacarır. Ona görə də xaricdən gələn fəhlələr həmi yüksək əmək haqqı, həmi Azərbaycanda iş yerini demək zəbt eləyir və yaxud da o iş yerini bu öz əlinə keçirir, burada çalışır, əmək haqqı alır və digər Azərbaycanın vətəndaşı işsiz qalır. Azərbaycanda yəni bu ehtiyacı olan sənətlərin yenidən bizim sənət məktəbləri yenidən qurulur, müasir texnologiya ilə müasir avadanlıqlar gətirilir. Yəni, bu müasir avadanlıqlarda işləməyi gənclərə öyrədirik. Gənclərin işlə təminatındakı problemlər barədə gənclərin məşğulluğu və həmkarlar ittifaqlarına cəlbi mövzusunda beynəlxalq konfransda danışılıb. Gülşanə Mustafayeva, Şöhrət Babayev, Yurt Xəbər. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası.